Bizim bir dənə bircə bacımız var. Dinləyirəm, eşidibsiz, eşitməyibsiz. O qeybətdə mənə 5 təpik vurub. Özəm, mən fərqim oldu ki, mən arada bir adamın üzünə deyirəm, o deyir kasetin göndərir. Sizdən bircə bacı bircə qeybət eləyib. Hə, göndərib. Baxaq görək sizdən nə deyib, nə danışıb, nələr eşidib. Baxaq. Nənə bibi, deyirəm o vaxtı arın qurun olmayıb. Yadına gəlirsə, Felçer Əhməd Ağanın oğlu Bəşirlə adıma söz çıxmışdı. Seri-seri danışma. Hə, indi day ağır batman ağ bir çay olmuşsan. Giyinirdin al qırmızı, troyka boynu, güpürü kostümü əynivə, düşürdün kənd sovetliyin qabağına. Az iyi karmasan, utanmırsan, məcər atırsan. Uy, yağış yağdı, çatlar örtüldü. Az xəcalətimdən başıma kəlağayı atıb gəzirdim. Ağ saqqal bilməmsən, qara saqqal bilməmsən. Əsələ palçığı mə yaxma, yaxma mə palçığı. Yazıq canım, kariçli pencəyim vardı. Yaxasında da qırmızı əmək bayrağı nişanım. Utandığımdan əynimə geyinə bilmirdim. Ömür boyu başımızı yerə soxmuşsan. Azad qırıq, bax indi bu nə söhbət eləyirsən. Az başa düşdükdə cavan yaşında dul qalmışsan. Elə hər dul qalan ağac başında gəzir. Azad bir şey, gözündən gələr isəyə nə qədər yaxşılıqlar eləmişəm mən. Pah, iki sumka payın olub onun içindən ömür boyu ya bir balon qatıq, yanar heyva, redki hallarda da çolpaz atışqın. Dədə evə sancılsın, o da elə özgəcüyün yiyib getmirsən. Az, mən iş dədəmin minnətli çörəyi yeməmişəm. Elə dədün yaxşı ki, vaxtında özü sulu getdi. Nəsillikcən yer yurt bilən olmamışsın. Az, sən Abbas Bağrovun çapa evdəki villasına xadimə düzəltdim. Duz qabı qoymadın, salfetka qoymadın, dərin dayaz boşqab qoymadın. Oğurladın, tapşıdın öyə. Uy, başıma xeyir, şərat mimi. Ömür boyu hansı qapıya getmirsən, Allahın cır barbaris konfetinə də tamah salmışsan. Abbas Bağrov səndən canı zorla qutarıb, abacı. Abbasın hələ mənə 600 manat borcu qalıb. Ey, dana boyda lüstürəri sildirdi, mənə pul vermədi. Az, bilirəm, o vaxtına bir Moskva toyu tutdum. Allahın faizin vermədi, mənə. O vaxtın pulu ilə haradasa 400 manat mənə borcu var, Abbasın. 98 yaşında arvada dırmaşdırdı, nərdivana lüstürəri sildirdi. Az bildik da, az başa düşdük da, getdi də sənin pulun. Poyuz duş oldu, abacı. Az, poyuz, moyuz bilmirəm, mənə pulu qaytarsın. Az, ona qalsa bütün şov biznesin mənə borcu var. O bir aktrisa var, adı neydi az, onun dilimin ucunda deyib, vəfa, ay sağ ol, vəfa. Günlərin bir günü gəldi ki, bəs bircə bacı, əlim yandı deyə, mənə 150 dollar pul verdi. Dedim, az nə olar, insandı da verdim. İş mən istəsəm verməzi. Bacı, bu vəfa Zeynalova pulu alan kimi o gedən getdi, day xəbər ətər yoxdur. Az, mən də başıma gəlib, o ceyhun var, cincin deyiləri. O vaxt bu pal-paltar gətirməyə gedirdi, İrana, Türkiyəyə. Bacı, saqqızımı uğurladı. Saqqızımı uğurladı, nədəs? Olan qopanımı tutdu, aldı əlimdən ki, sən oradan qəşək qoşqızıb gətirəcəm. Deyirəm, Nanə bibi, bu cəmaatdə olan pılımızı, pərəmizi bir yerə yıxsoq, bizdən varısı olmaz, Allah and olsun. Az, bu pulu almaq yaxşıdır, qaytarmaq pis. Birincisi, bir dənə də görə, Çapayevdə villa demirəm, heç olmasa kvartira varmı? Çapayevdə mən avtobus astanovkasında görüb, yox, səhv salırız, arxamda villa var idi. Ümumiyyətlə. Elə bilir də evin qamanda. Deyir, lüstranı deyir, sildirdi, pulum vermədi. Yox. Nə münasibət deyir, zəmanda. Mən heç lüstra öz əlim çapmır, hələ qalb kimsə. Belə, ümumiyyətlə, belə söhbət olur ki, vəfa, borc alırsan, vermirsən, gör, bu söhbətləri haradan çıxardı bu bircə bacı bilmirəm. Mən ümumiyyətlə nə verirəm, nə alıram. Yaxşı söhbətdir. Məsələn, çox yaxşı söhbətdir.